Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində kreditlə satılan gözəl bir mənzil çəkib təqdim edirəm. 3 otaqdan ibarət tam təmirli, şəxsi istifadə üçün təmir edilmiş mənzildir. Qeyd etdiyim kimi 3 otaqdan ibarətdir. Orijinal 3 otaqlıdır. Bura mənzilimizin qonaq otağıdır. Qeyd etdiyim kimi şəxsi istifadə üçün gözəl təmir olunub. Daxili faizsiz kreditlə satılır. 2 balkonu var. Bura qonaq otağı, bir-bir kredit şərtləri ilə də sizi tanış edim. Aylıq cəmi 800 manatdır, 34 ay qalıb. Daxili faizsiz kredit. Real bazar qiymətindən də aşağı qiymətə təklif olunur. 54.000 manat ilkin ödənişidir. Burada yerləşir digər yataq otağı. Hər bir otağın öz sərbəst yanı, açıq pəncərəsi var, gün çıxı düşən. Orijinal qeyd etdiyim kimi 3 otaqdan ibarətdir. Qonaq otağı və digər yataq otağı ilə tanış olduq. Keçək mətbəxə və digər yataq otağı ilə də tanış olaq. Geniş bir mənzildir. Burada isə uşaqlar üçün nəzərdə tutulmuş digər yataq otağımız. Buradan da balkona çıxışdır. Gözəl balkonu var. Geniş, böyük. Balkona açılan pəncərələr hamısı vitraj pəncərədir. Yəni. Qeyd etdiyim kimi 54.000 manat ilkin ödənişdir, şirkət daxili kreditdir, faizsiz. Aylıq 800 manat 34 ay müddətinə. Əmlakçının telefon nömrəsini görürsünüz, əlaqə saxlayın, gəlin, baxın. Belə variant, yəni hər deyəndə ələ düşmür. 8 mərtəbəli tam yaşayışlı binanın 8-ci mərtəbəsində yerləşir, üstü betondur və lift axırıqa qədər qalxır, 8-ci mərtəbəyə qədər qalxır. Binada tam yaşayışlı binadır. Xırdalan şəhərində yerləşir. Əlaqə saxlayın, gəlin baxın. Sağ olun.